Bismillah ar-Rahman ar-Rahim. Hazret 31. namaya belə davam edir. Sari'i şəhəvat. Sari' döyüş meydanında məğlub olmuş, kürəyi yerə dəymiş şəxsə deyərlər. Şəhəvat isə şəhvət sözünün cəm formasıdır. Şəhvət ürəyin istəyinə deyilər. Şəhvətlər deyildikdə qəlbdən keçən növbə-növ istəklər nəzərdə tutulur. Şəhvət insan vücudunun tərkib hissəsidir. Sari'i şəhvat, yəni şəhvətlərə məğlub olmuş bir övlad. Hədisdə gəlib ki, Allah mələklərə yalnız ağıl, heyvanlara yalnız şəhvət, Adəm övladına isə bunların hər ikisini verdi. Əgər insan şəhvətini ağlına tabe eləyə bilsə, mələkdən uca, ağlını şəhvətinə əsir etsə isə, heyvandan daha aşağı olar. Ağıl nurdur. Ətrafdakı bütün əşyaları işıq vasitəsilə müşahidə elədiyimiz kimi, pisi yaxşıdan ayırmağa da ağıl vasitəsilə nail ola bilərik. Buyurublar ki, həqiqi ağıl sahibi, həqiqi qüdrət sahibi şəhvətinə qələbə çalan şəxsdir. Peyğəmbər salavatullah gücünü sınayan bir qrup gəncə hansı birinin ən güclü olduğunu xəbər verəndə belə buyurdu. Ən güclüvüz dostluq xatirinə günaha düşməyən, qəzəbləndiyi zaman haqq, insaf və insanlığı tapdamayan və qüdrətə, vəzifəyə çatdıqda xalqın mal, can və abrına əl uzatmayanınızdır. Şəhvətə qələbə çalmağın əsas yollarından biri ağlı gücləndirmək, gündəlik qərar və fəaliyyətlərdə ağlın rolunu artırmaqdır. Həzrət başqa bir yerdə İza kəmuləl əqlu nəqasa şəhvə buyurub. Yəni, ağıl kamilləşərsə, şəhvətlər kiçilər, azalar. Və sonuncu xüsusiyyət, xəlifətil əmvat, yəni bu naməni ölülərin xəlifəsi olan və onların yerində əyləşən bir övlada yazıram. Bugün sən ölüb getmişlərin boş qalmış yerini doldurduğun kimi, bir gündə kimlərsə sənin boş qalan yerini dolduracaq və sənin xəlifən olacaqdır. Allah hamımızı şəhvətlər müqabilində qalib olan və ölümdən qafil olmayan bəndələrindən qərar versin. Vəssalamu aleykum, rəhmətullahi və bərakatuhu.